Əziz dostlar, vaxtınız xeyir olsun. Xırdalan şəhəri 2-ci Milyonçular məhəlləsində şəxsi istifadə üçün tikilmiş yeni bir həyət evimiz çıxıb satışa, kürsülü. 3 otaqlı, təmirli, təxminən bir adam boyu zirzəmisi var. Kupçalıdır. Şəxsi tikili dörd bir tərəfi cüt daşla tikilmə. Kupçalıdır, qeyd etdim. Çox sərfəli təklifdir. Giriş qapısının sağ tərəfində yerləşir qonaq otağı. Genişdir qonaq otağının ölçüsü də. Belə həyət evləri elə də çox çıxmır satışa. Çünki bu evi şəxsi istifadə üçün tikiblər, eləcə də təmir ediblər və hal-hazırda da içində yaşayırlar. Qiymətə daxil olan əşyalar mətbəx mebeli, kombi aksesuarlar və dəhliz mebeli. Digər əşyalar çıxacaq. Növbəti otaq ikinci yataq otağıdır. Bütün otaqların ölçüləri genişdir. Və yataq otağı burada da yerləşir. Daha doğrusu burada da mətbəxidir. Çox təmiz, səliqəli evdir. Qeyd etdim, şəxsi tikili 3 otaq, kupçalı, kürsülü. Ətraflı kanalımıza abunə ola bilərsiniz. Bu günə bu qədər. Təşəkkürlər, sağ olun.